Qardaşlar, hər vaxtınız xeyir olsun. Gününüz uğurlu olsun. Yenə motorları yığıb yerə dayandır, başın kəsir hamısının. Məsələn də, yəni, başın kəsir nə idi? Nəysə, karabkaları sökür. 638-lərin Vito motorları gəlmişdi bizə 638-i. Dayandır, hamısını parçalayır. Bax, bunlar qabaq çəkən vidüşülərindir, qranatlarıdır, qranatların oxlarıdır. Qabaq onlar çoxsan istəyir. 638-in karabkaları endirimdədir. Kimə lazımsa mexanika karabka, avtomat karabkası. Bax 0.5 bloklandı hamısı. Hamısı 0.5 bloklandı, bax görünür oradan da. Kimə lazımsa farsunkaları ideal vəziyyətdədir. 638-dir. Buna bax farsunkalarını 613-ləndir. 4 gözlə, splitterlə, hansını istəyirsiniz aparın türkün məsələ taxın. Sonra mexanika karofkalarıdır. Sonra 111 motorlardır. Hamısını yıxıb yerə dayandır, boynun vurur. Bax qardaşlar, 613 farsunkalar kimə lazımsa tez təcili zəng eləsin. Nasoslar, datçikli nasoslar. Ümumiyyətlə spliter motorlar kimə lazımsa qardaşlar, peredok lazımsa mənə zəng eləsin.